bilirəm. Bilirəm ki, bilirəm ki, unutduğum özüməm elə. Güzgülərdən güzgülərə xatırlanıram. Bir baxışda, bir cizgidə, bir titrəyişdə. Öz-özümə qayıtmağı umudlanıram. Və umudlar. Və xəyallar o qədədir ki, yenə qışın ağacları çiçəkləyirlər. Yenə yazın arzuları payızdan keçir. Pəncərəmin arasında küləkləyirlər. Hər şey. Hər şey belə boşa düşür, boşdan qayıdır. Əllərimin iç yüzünün xətti silinir. Hara baxsam, haradan keçsəm, yanır yeri tək. Bu ağrıda, bu həsrətdə yerim bilinir. Elə yadam özümə də simsarlığım yox. Bir çiçəyə qış gətirən buz təmasıyam. Bir gün bezib don olmaqdan, bezib soyuqdan. Güzgüləri mən qarışıq sındırasıyam. Heç bilmirəm. Heç bilmirəm niyə belə umudlanıram. Mən ki axı şəkillərdə xatırlanıram.